sana cevap veremem. Otum ümumiyyətən ölkədə başqa nəyə xərcləmək olardı? Şəhid ailələrinə kömək eləmək olar. Şəhid qazi ailələrinə. Kömək eləmək olar. Bu imkansız ailələrə kömək eləmək olar. Yəni infrastruktur da, yəni əlbəttə ki vacibdir. Niyə də olmasın ki? Bax hal-hazırda 450 milyon manatı. 450 milyon yox, 218 milyon manat. 450 milyon manat. Evro. Hə, 258 milyon evro da. 450 milyon manat eləyir. O 450 milyon manatı ölkədə başqa nəyə xərcləmək olardı? Çox şey xərcləmək olardı, amma vacib amillərdən biri də budur mənim fikrimcə. Instagram'da danışmışlar, tutup şantaj eləmişlər. Yəni... Yəqin ki lazımdır. Bu 450 milyon manatı başqa bir şeyə nəyə xərcləməsi daha yaxşı olardı. Ya, dövlət siyasəti yəqin ki lazımdır ki düşürür. Nə deyə bilərəm? O 450 milyon manatı yeni çıxmış bir ölkə, müharibədən yeni çıxmış bir ölkə üçün başqa şəhid qazi ailələrini xərcləmək olmazdı. Nə deyə bilərəm, qaqaş? Vallahi mən yalan deyərəm, mən... Elə şeylərdən bankla heç əlaqəm yoxdur. Bankdan nə pul götürmürəm, nəsə, bankla işim yoxdur deyin, ona görə mənə maraqlıdır. Ümumiyyətən 450 milyon manatı dövlət yeni bina tikdirincən başqa şeylərə xərcləyə bilərlər. Başqa şeylərə, əlbəttə, əlbəttə başqa şeylərə xərcləyə bilərlər, əlbəttə ki. Məsələn, ən çox ölkədə nəyə ehtiyac var ki, o pulu ora xərclənməlidir? Çox yerə, o qədər yerə, bu kasıb-küsub, imkansız, bu qaçqınlar bu dəqiqə nə vəziyyətdə yaşayır. Nə olsun, şükür Allaha, yerimiz, dövlətimiz, mən də özüm Zəngilanlıyam, Allaha şükür, alındı diyorum. Amma torpağımız hələ ki gedə bilmirik. Bizlərə xərcinə, tək bizlərə yox, ümumiyyətlə kasıb-küsuba, imkansıza, o xəstələr, yaralılarımız var, onlara xərclənsin inşallah. Bəli, onların sağlamlığından, Instagramdan oxuyuruq, internetdən görürük onlar nə vəziyyətdədir. Elələri var, heç baxımsızdır onlar. Hazırki vəziyyətdə məncə ehtiyac yox idi, çünki kifayət qədər və modern dizaynda binalar var, onlardan istifadə eləmək mümkündür, hansı ki dövlətin balansındadır və hal-hazırda boş qalır. Yəni, məncə o binalardan istifadə olunsaydı, daha məqsəd uyğun olardı. Bax, bu 450 milyon manatı yeni binaya ehtiyac yox idi. 450 milyonu nəyə xərcləmək olardı ölkədə? Əlavə hansı? Müharibədən çıxmış bir ölkə kimi, mən yəni bir sıravi vətəndaş kimi təklif edərdim ki, bu şəhid və qazi ailələrinə sərf olunsun. Və yaxud o dediyimiz kimi şəhid və qazi ailələr üçün dövlətin xüsusi bir planı zaten varsa, onda heç olmasa işğaldan azad olunan regionların inkişafına sərf olunsun. Məncə bu daha məqsəd uyğun olardı. Mənlikdə özləri bilər. Baxın, şəhidimiz var, qazi var, pandemiyada. O pulu bunlara xərcləmək daha uyğun olmaz. Əlbəttə ki. Düz. Yəni hal-hazırda gözəl binadır da. Başqa şey edəmək olardı. Bəli. Başqa şeyləri də xərcləmək olardı həmin pulu. Təzə torpaqlara, alınmış torpaqlarda nəsə bir iş görmək olar onlar. Oldu, çox sağ ol. Mən elə sual verir bir şey. Əlbəttə olaraq. Əli o haqda. Əlbəttə olaraq. Əlbəttə şəhidlərimizin qalan balalarına, ailələrinə kömək eləmək lazımdır. Bankla vardı, baqdı da. Və bu gözəl bina vardı, yenisini. Gözəl bina vardı, bəli. Əsas lazımdır ki, şəhidlərimizin ailələri körlük çəkməsin. Yaralılar əziyyət çəkməsin. Bəzilərindən heç xəbərimiz yoxdur. Düzdür, balam? Düzdür. Allah hamısını saxlasın. Şəhidlərimizi rəhmət, qalanlara can sağlığı versin. Sizlərə də Allah can sağlığı versin. Sağ ol, Allah razı olsun. Əlbəttə şəhidlərimiz başa dönür. Əlbəttə yenə şəhidlərimiz. Əlbəttə gözəldir, yaraşıqlıdır. Nə deyim, başa dönür. Ancaq şəhidlərimiz, dərdimiz, sərimiz olardı, yaralılarımız. Onlara baxa bilmirəm, mən televizorda. Nə bilim, mənim oğlum da hərbçidir. Şükür ki, elə burada elə bir qulluq elədi də o. Ona necə edilər, arxa cəbhədə oldu. Allah hamısını qorusun, bütün balaları, bütün əskərlikdə olanlar da sağ salamat gəlsin, başınıza dönüm. Mənlikdə özləri bilər. Baxın, şəhidimiz var, qazi var, pandemiyada. O pulu bunlara xərcləmək daha uyğun olmaz mı? Əlbəttə ki, düz. Yəni hal-hazırda gözəl binadır da. Başqa şey edəmək olardı. Bəli. Başqa şeyləri də xərcləmək olardı həmin pulu. Təzə torpaqlara, alınmış torpaqlarda nəsə bir iş görmək olar onlar. Ağladaqsan məni, o adını sana məlumatdır. Şəhid qazi ailələrinə o pulu xərcləmək daha uyğun olmazdı mı? Olar. Xərcləmək olar. Yəni bina bu dəqiqə vacib, pulum olsaydı verərdim. O binanın bu dəqiqə tikilməyi vacib, yoxsa şəhid qazi ailələrinə xərcləmək? Lazımdır xərcləmək. Şəhid qazi ailələrinə? Razıyıq, əlbəttə. Xərcləmək lazımdır. Körpə uşaqlar var, hamilə qadınlar var. Onlara mütləq xərcləmək lazımdır. Yəni hal-hazırda onlara xərcləsin? Bəli, bəli, onlara xərcləmək lazımdır. O torpaqlar alınıbdır, onlar da... Allah razı olsun. Alandan Allah razı olsun. Heydərdən, İlhamdan Allah razı olsun. Allah onu qorusun bizi üçün. Abə
Vallahi. Dövlətin siyasi şeydir bu. Biz yani sıralı vətəndaşlarıq, biz nə deyə bilərik? Yani dövlətin bir bildiyi var şeydir məsələn. Xərcləmək olmazdı ona. Əlbəttə olar, təbii ki olar. Niyə olmur ki? Yani canların qoyublar, şəhid olublar, qazidirlər. Amma bir yandan da baxanda kim sağ olsun, dövlət hələ ki təzə-təzə məsəl üçün müharibədən çıxıb bəzi büdcələr var da məsəl üçün ölkədə. Yani yəqin ki nəzərdə tutublar da ayrılıq bir şeylər. Biz indi sıra vətəndaşlar da biz bilmirik axı dövlətində nələr gedir, nə problem. Pandemiya da vətəndaşlar da bir ildən çoxdur işsizdirlər. Yeni iş yerlərinin açılması, onları işlə təmin edilməsi daha vacib idi mi, yoxsa bu binanı söküb təzəsini? İnşallah indi görək də gələcək göstərəcək ki, nə olacaq vətəndaşlar üçün, nə yaxşı olacaq, nə pis olacaq, dövlət özü qərar verəcək inşallah, görək də. Əlbəttə ki, şəhidlərimiz üçün vacibdir. Vallahi, yəqin ki, prezidentimiz düzgün olanı eləyərdi. Ümumiyyətən, bax, bu vəziyyətdə, pandemiyadan çıxmış bir ölkədə, hələ də pandemiyası, o pulu başqa nəyə xərcləmək olardı? Vallahi, nə yalan deyə bilərəm. Dövlət başçısı düzgün qərarları o verər, mən nəsə bir fikir bildirməyəm düzgün olmaz. Vacibdir. Bax, bu 450 milyon manatı başqa nəyə xərcləmək olardı? Yox, orada investisiyalar olacaqsa, bunlar nəzərə alınır. Ki, o pullar ora yığılsın, sərfəli xərclənsin. İşsizlərə də 190 manat verir də onsuz da. Yəni ki, bir çox işsizlər də var ki, o 190 manat ala bilmir. Valla, mən eşitdiklərim hamısı alır. Alır? Hə. Demək, belə məsləhətdir də. Bəs yeni, belə deyək də, zəbd olunmuş əraziləri ki, boşaldırıb, onlarda istifadə eləmək olar mı? O da olar. Onun da vaxtı var da. Onun da vaxtı var. Ona da vaxt çatanda eləyəcəklər. Bilərdim, onun belə xüsusi qarşılamağa ehtiyac yoxdur. Yəni, eləyə bilərlər də. Yəni, fikrim budur. Yəni, siz araşdırın Mərkəzi Bankardan maliyyələşir, onda görəsiniz ki, yəni, o pulu ayırmağa öz səlahiyyətləri satır. Onu açıqı mən qərarını verə bilməm. Qərarı üçə verə bilərsə, onsuz da bizcə heç bir şey deyə bilməyim, mənim fikrimcə. Yəni, pulu başqa hara xərcləmək olardı? Yəni, fikrimcə əlavə iş yerlər açılsa, zavallar açılsa, iş yerlər olsa daha yaxşı olardı mənim fikrimcə. Yəni, hal-hazırda da ehtiyac var. Pandemiya ilə əlaqədar da cəmaatın vəziyyəti heç elə də yaxşı deyil. Bir çox adamlar var ki, hal-hazırda işsizdir. Kiçik bir iş yeri olsa belə, məsələn, istehsal müəssisələri olsun. İstehsal müəssisələrinin əsasında işçilər işləyə bilərdi. Yəni, minimal əmək haqqı olsa belə çox böyük ehtiyac var hal-hazırda. Valla, mən nə deyə bilərəm ki, dövlətin öz çıxartdığı qərardır da. O pulu necə başqa nəyə xərcləmək olardı? Başqa pensiyalar artırsa daha yaxşı olardı. Sosial müavinətləri olsa daha yaxşı olardı artırmaq. Sonra şəhid ailələrinə təqaüdlərin verilməsi daha da biraz yüksək olsa daha da yəni gözəl olardı yəni. Yəni şad olardıq, sevinərdik ki biz Allah rəhmət eləsin şəhidlərimizə həqiqətən də böyük şücaət göstərdilər. Yəni Allah prezidentimizlə canını sağ eləsin ki pensiyalar artırıblar. Amma biraz da artırsa daha yaxşı olar. 150 milyon pul ayrılıb. Sizcə bax bu şəhid olduğu vaxtda. Yox, rahatsız, narazısız bu haqda. Vallahi mən elə şeyə qarışmıram.